Sentyabrın 15-də Təbrizin Traktor Azərbaycan klubu ölkə çempionatında növbəti görüşünü keçirib. İsfahanın Fuladşəhr stadionunda Zobahən klubu ilə görüşdə təbrizlilər rəqib qapısına yol tapa bilməyiblər. Əsasən bərabər keçən görüş 0-0 hesabı ilə sona çatıb. Bu oyuna qədər Traktor klubu 2 oyundan 4 xalla 6-cı sırada qərar tuturdu. Qeyd edək ki, ötən tur Traktor Səhənd stadionunda Tehranın güclü Persepolis komandasına qalib gəlmişdi.